Ağcabədi sakinindən külli miqdarda marixuana və silah götürülüb. Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotiklərin qanunlu dövriyyəsinin qarşısının alınması, həmin əməlləri törədən şəxslərin aşkar edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində növbəti uğurlu əməliyyat tədbiri keçirilib. Daxili İşlər Nazirliyinin Mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumatına görə, Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən daxil olunmuş məlumat əsasında keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini əvvəllər məhkum olmuş Rafiq Qarayev saxlanılıb. Onun üzərindən baxış keçirilən zaman marixuana aşkar edilərək götürülüb. Araşdırmaların davamı olaraq onun yaşadığı ünvana baxış keçirilmiş, həyətindən əlavə olaraq 12 kiloqramdan artıq marixuana və evindən revolver markalı tapança aşkar edilərək götürülmüşdür. Faktla bağlı araşdırma aparılır. Daxil olmuş əməliyyat məlumatı əsasında Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş əməliyyat axtarışları nəticəsində kriminal aləmdə özbək rəqəbi ilə tanınan Rafiq Qarayev saxlanılaraq polis şöbəsinə gətirilmiş, onun üzərində aparılmış şəxsi axtarış zamanı üzərindən narkotik vasitə, qurudulmuş marixuana aşkar edilib götürülmüş. Bundan sonra araşdırmanın davamı olaraq yaşadığı ünvana baxış keçirilmiş, yaşadığı ünvanda həyatda yerləşən yardımcı tikilidən 12 kiloqramdan artıq narkotik vasitə, qurudulmuş marixuana və evindən bir ədəd revolver tipli tapança aşkar edilərək götürülmüşdür. Faktla bağlı Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsində Cinayət Məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanılaraq istintaq aparılır.